Salam əziz dostlar. Salam əziz dostlar. Bu gün sizə 3-cü bölümümüzdür, axırıncı bölümdür inşallah. Yəni inşallah. Baxın, sizə bunu göstərmişdim. Bu bax çox qısadır. Amma ondan bir dənə də var məndə. O çox qəşəng çox bu. Baxın görürsüz. Ən orxaya kim gəlir? Divanı özüm eləmişəm. Göstərim sizə də. Kağızı zibilə atmamaq üçün eləmişdim. Sən çox keçər mənim düzəltdiyim də bir şey göstərəcəm. Godzilla. Görürsün. Godzilla-mız. Dedik çəkil. Onu çox, doğrudan çox geçəyə bizəm orqabidə. Kim istəyir, yorulara yazsın, düzəlişini göstərəcəm. O, yadında qalır? Yəni, eləyərəm də yəqin ki. Nəsə, inşallah. Baxın, bu futbol stadiumu üçün bir şeydir. Bunu mən də düzəlmişdim, ama ikibdə də eləyib belə. Belə bir dənə yerdir, futbol stadiyodur. Götür telefonu, sən göstər. Baxın. Bura qoyursunuz, amma bayağı çətin atmaq olmadı, nə bilim, deyə bilmirəm, qəşəyə getmir də. Oldu, oldu. Hop. Bir də basketbolu var, basketbol versiyonu var. Onu özü düzəltmişsən, hə? İçində özünü düzəltmişəm. Axı, o YouTube-da var idi futbol stadionu. Hə, də YouTube-dan baxmışam, bunu da YouTube-dan baxmışam. Dediyim kimi səsim gedirlər. Olmur. Hə? Ora qoy. Davam edək. Aha, davam edək. Nə? Çox şeylər var. Burada da. Onu gördüm. Ən axırda başqa bir şey oldu. Nəysə. Ondan bir daha. Sızma təyyarələr düzəldəm qardaşım. Ancaq qəlbə təyyarələr düzəldəm. Təyyarələr çox beş sevirəm. Uf, boya bir şey. Sən çox sevir bir şey. Zəfər, zəfər. Bunu çox sevirəm, çünki Azərbaycan bayrağı var. Atıydım, amma. Belə. Azərbaycan at. Zəfər, zəfər, zəfər. Gözlə. Azərbaycan göz zəfər. Qazanmış Ermənistan. Azərbaycan bayrağı. Mən dostlar, bir dənə silah var, onu göstərəmədik, oradaydı, baxın. Bir dənə daha silahdır. Ayrı bir dənə silah. Yəhiyanın təyyarələri heç vaxt qutarmaz. Sonsuz təyyarələr. Devam. Baxın, dostlar, sapan çox qəsdir. Çamızlara baxın. Sapan dörddədir. Göstərmədən? Mən tərəf elə. Sapan dörddə eləmişəm. Bu ən qəşəyidir. Sizə bunu göstərim. Bu çox qəşəng. Məsələn, siz sevmədiyiniz bir adam sizə əsəbləşdirib. Kesinlikdə yandıracaq şey üstümə eləmə. Yaxşı. Çox yandıracaq. Çox yandıracaq. Arada əlimizə də uzadıb deyə bilir, qəşəyə getməyə bilir də. Məndə. Bu tutursu. Mən arada heç şey getmir. Cünləni yaxşı eləmək lazımdır. Ya da belə atırsın uzaya. Lan. Heç. Bu, mən düzəltmişəm fildi. Bunu da istəyirsiniz, yorumlara yazarsınız. Eləməyi sizə göstərirəm. Yəhər dəfə mənə deyir ki, belə şeyləri düzəltməni düzəldirəm. Hə, axır ki, geçəyir. Belə çox geçəyir. Filmiz. Bu da safandı, dostlar. Baxın, bu da safandı, qoyaq. Əli. Buna
papaqdı. Aha. Bir də videomuzda Yahya papaq düzəldirdi. Ona da baxa bilərsiniz. Baxmayanlar varsa. Ha, dünya kupası. Dünya kupası əyirdilər. Bir dənə yerdə saxlayırdılar Məryəm tikir. Ama bura qoyun. Dünya kupası. Zibil atmaq lazımdır onu. Dedinizdir. Bu da gəmi, adi gəmi. Aha, burada da var. Hə, burada da partada. Burada da var. Hə də? Çox lazım. Sapan çoxdur. Baxın, burada da sapan var. Çox lazımdır. Bir dənə daha partada var. Hey, gel de. Ha, onu oraya koy. Mavi. Ne oraya koy, değil mi? Çok şey oldu, kabul edin. Aha, bugün ben düzeltmişim. Bu kutuyu ezbere bilirim, böyle. Edirsiz kutu var bunun içinde. Asmayak. Ver edirsiz kutudu. Kutudu bir dakikaya bak, hiç yere bakmadan edebilirim. Kayıyorum. Yani bunu da düzeltmişsiniz de gösterebilirim. Ooo! Aston diyor. Pambuk. Pambuk değil. Nedir? Aston için bir şey. Bu jeste çok güzeldi. Arkaya git bak. Meryem düzeldi bu arada dostlar. Buyurun. Hı hı. Sen düzeltmiştin. Ha? Cişir olmadı. Başka neydi? Haa. Bir şeydi bu da. Çok güzel. Sen git göster de onları da. Boş kalmasın. Bir tane sapan var. Böyle dur. Bir de cüllələr. Ne yapayım? Açki. Açki. Anam düzeltmişti. Ona da çok teşekkür ederim. Havalı görsənirəm. Görürüm özüm burada. Ama biraz böyükdür. Böyükdür. Ha, biraz böyükdür. Ama hiç kulağına takıla bilər. Yani kulağın üstünde koyanı takıla bilər. Bu ne? Böyle boş bir şey. Dizibilli bir şey. Çok sen göster ben bunun ne olduğunu tapmaya çalışayım. Bu bir tane teyyarədi yine. Tapdım zibil işte. Doşan. Meryem düzeldi. Bakın. Doşandı. Düzeldi bilirim. Bak. Bu pastadan. İç şaka pastadım. Bizim sınıfta. Biraz bayağı burt verirdim. Bizim sınıfta hamı oğlanlar cattırırdı. İyirdi ama sonradan müəlliməyə saxladı. Yani koymurduk. Koymurlardı. Biraz bağda tərəfdən. Cırdın təyyarədə də elədi. Biraz arxa tərəf. Balaca. Möhkəm elə. Möhkəm. Axı ki. Onun boyu qışıyla nə? Mən tezgirəm. Ben sizə göstərdiyim. Göstərmədim. O ən önəmli şey. Ronaldo. Ronaldo. Bu da şahlanmış. Onu mən göstərəcəm. Bunlar nə etir? Yəni, bazen alırlar, zəhərlədirlər özlərini. Siqaret düzəltmişəm, məktəbdən gəndə düzəltdim. Ev tapışdığı yerdim, üşəndim də. O, bir şey hoqqa verməyib, bir şey tapdım, bunu elədim. Baxın, açılır. İçində nə qədər var? Yəni, bir dənə olduğunu düşünməyin, dörd dənə var. Yəni, bir dənə qalır. Baxın. Məktəbdə çox eləyib. Belə eləmirik, prosto adi bunun kimi rüçqalarından hoqqa veririk, çox xoşmur. Yəni, qutarmış rüçqa şeylərindən belə qoyduq siqar. Bu arada, bunlardan şey deyirlər, heç nə eləmirlər, mən yedim. Mən məktəbdə götürdüm bunları, mahnı şeyləri eləyirlər, belə-belə eləyirlər hərəkətlər var. Onunla eləyirdim o musiqi dərsində. Normalın burada qalarsın. Bəli, bu qədər. Bu qədər idi. Bütün origamilərimiz. Gəl sizə göstərək. Göstərdik. Yox, yəni çəkili oradan görsünlər. İnşallah düşməz. Nətər yer dəyişik buna. Baxın, bunlar. Sonra bunlar. Yox, olmadı. Görsənmədik, görmədik. Açıqdır. İndi görmək üçün o qədər çox var ki. Bu. Burada naydı. Bunlar zibilli olanlardı. Bunlar iki tərəfi. Məryəm göstərmədi. Bu nədir? Məryəm ey, bilmirəm nədir. Bu da pişirməyə çıxışında belə bir şey olub. Zeyrandı və qarnı da var. Heç nə yox, qarnı da var. Qarnı içində, çengurun içində belə bəbəsini qoya bilər. Amma çox pisdir. Aa,
Bir dəqiqə, hanı o? Sən düzəldədim. Bu deyil. Hanı ye? Özüm düzəltmişim. Səndən bir. Ceyhanı özüm baxmadan yerini düzəldim. Bəli dostlar, kanalımıza abunə olub videomuza like atmağı unutmayın. Sağ olun, gələn videoda görüşənə dək də. Birisi, burada. Sağ olun.